la tua casa. Ya sombra. Eso,
Düz vurguladınız ki, bu yeni komandadır və fasilədən sonra ilk rəsmi oyunumuz idi. 4-5 oyuncu yeni cəlb elədi komandaya. Bu fasilədə əsasən yoldaşlıq oyunlara üstünlük vermişdi ki, komandanı bir-birinə uyğunlaşdıraq. Qalıb ki, bugünkü oyuna birinci hissədə uşaqlar çox yaxşı futbol oynadı. Mən onlarda tam razıyam. Düzdür, xırda səhvlər olur, o da uşaqdırlar, yəni səhvsiz mümkün deyil. İkinci hissədə biz daha üstünlük verdik 2004 təvəllüd uşaqlara və gördüyünüz kimi 4 uşaq, yəni 2004 təvəllüd uşaq eyni zamanda meydançada olub. Hədəfə qalanda bizim hədəfimiz həm gözəl futbol oynamaqdır, həm uşaqları düzgün futbol oynamaqdır, həm də yəni sözün açığı desək, axırıncı yerdə getməməkdir. Demirəm çempion olsunlar, amma yəni normal yerdə qutarsınlar. Ona görə birinci hissəni biz daha üstünlük verdik hesaba, yəni nəticəyə. İkinci hissədə ki, artıq cavan uşaqları oynadırıq öz komandamızdakı, onlar da inkişafdan qalmasın. Yəni bizim uşaqlar da dünən 2002-lərimiz də oynayıb. Baxsaz, orada da bizim 2003 təvəllüdlü uşaqlar, yəni bir yaş özündə böylərlə oynayıblar. Yəni bu qədər, uşaqlarda tam razıyam, o momentlər istifadə eləməməkdir ki, yəni birinci hissədən sonra o hesaba baxıb arxayınçılıq idi. Çox sağ ol. Bu oyun çox çətin oyun oldu, lakin biz bəzi momentləri istifadə eləyə bilməliyik. Şot daha böyük ola bilərdi. Mən özüm də neçə moment istifadə eləyə bilmədim. Bu, əgər bunları istifadə eləsəydik, biz daha da böyük şotuna uda bilərdik. Bu oyun çox çətin keçdi. 3-1 oyun birinci hissə qutardı. İkinci hissə nə qədər momentlərimiz oldu, vura bilmədik. Amma çalışacaq o momentləri həmişə qolunu yetirək.